Milli məclisin növbədən kənar sessiyasının sonuncu plenar iclası keçirilib. Parlament sədrinin birinci müavini Əli Hüseynlinin sədrliyi ilə keçirilən toplantının gündəliyinə 13 məsələ daxil edilib. İclasa çıxış edən millət vəkili Cavid Osmanov mina xəritələrinin qaytarılması məsələsindən danışıb. Deputatın sözlərinə görə bir neçə gün bundan əvvəl Ermənistan tərəfindən işğaldan azad edilmiş Füzuli və Zəngilan rayonlarının mina xəritələri Azərbaycana təqdim edilib. Bu Azərbaycan prezidentinin növbəti diplomatik qələbəsidir. Biz yaxşı bilirik ki, Vətən müharibəsində Azərbaycan parlaq və tarixi qələbə qazandıqdan dərhal sonra cənab prezident bütün mümkün platformalarda, beyn mərcəzləri ilə keçirilən konfranslarda, iki tərəfli görüşlərdə, o cümlədən beynəxalq media nümayəndələrinin iştiraki ilə keçirilən media press konfransiyasında bu məsələləri xüsusi hər zaman vurğuluyurdu və Ermənistanın Azərbaycana qarşı terrorunun davam etməsini Beynahaq iqtisadiyyata çatdırırdı. Əlbəttə ki, bu diplomatik uğur böyük və nəhəng işin məntiqi nəticəsidir. Çünki bunun arxasınca ilk növbədə insanların xəsarət alınmasının qarşısı alındı, böyük maliyyə vəsaitlərinin xərclənməsinin qarşısı alındı, vaxt itkisinin qarşısı alındı. İşğaldan azad olunmuş ərazilərimizdə yenidən qurma və bərpa işlərini daha da sürətləndirdi və buradan 30 il müddətinə dedərgin düşmüş bizim soydaşlarımızın daha tez öz evlərinə qayıtmasını həyata keçiriləcəkdir. Əlbəttə ki, yeni xəritələrin verilməsi və burada yenidən qurma və bərpa işlərinin daha sürətli aparılması eyni zamanda məşğulluğun da artırılmasına təkan verəcək və beləliklə də iqtisadiyyatımız da daha da güclənəcəkdir. Cavid Osmanlı onda qeyd etdi ki, 15 erməninin qaytarılması beynəlxalq ictimai tərəfindən yüksək qiymətləndirilib.